Atam 92-ci ildə döyüşdə olub. Sırxanətdə olub, Şirin Mirzəyevin batalyonunda. İki dənə cümlə yarasalıb, ikinci qrup əlil olub. Kənd sevdi götürüb sənəti mənim üstümə atır ki, bu sənət bizə lazımdır. Bu sənət bəs kimə lazımdır? Bu sənət... Kanalımıza müraciət edən Bəxtişən Qurbanova deyir ki, o ünvanlı sosial yardım almaq üçün müraciət etsə də, ona anası ilə yaşadığı üçün imtina gəlib. Lakin ona ayrı evdə kirayə yaşasa, sosial yardımın düzələ biləcəyini deyiblər. Bəxtişən xanım isə anasının süd xərçəngindən əziyyət çəkdiyi üçün onu qoyub ayrı evdə yaşaya bilmədiyini bildirir və ölkə başçısı İlham Əliyevə və vitse-prezident Mehriban Əliyevaya müraciət edərək onun sosial yardımının düzəlməsində və anasının əməliyyat olunmasında ona köməklik göstərilməsini xahiş edir. Cəlilabad anamla yaşadığına görə. Gedib mən çöllərdə yaşamalıyam, sual verirəm, bir gec kirayədə yaşa, mən sənə sosial verim. Mən kirayədə çıxdım, kirayədə yaşadım, yenə sosial sənət verdim, yenə imtina gəldi. Mən indi dərdimi kimə deyim, mən bilmirəm ki, dərdimi kimə deyim. Cənab prezidentə özüm bitirəm, cənab prezident, mənim anam süt vəzi xərçəngindən əziyyət çəkir. Mən anama atıb necə gedim kirayədə çıxdım, tək başına qalda xeylağım. Ayrılmışam, bir dənə uşağım var, mənə sosialı verirlər. İcra deyir ki, mən səninlə köməkli eləyə bilmərəm. Sosial düzəldənlər, imtina vuranlar deyir ki, sən ged ailə evə çıx. Mən anam atdım, necə gedim ailə evə çıxım. Atam 92-ci ildə döyüşdə olub. Sırxanətdə olub, Şirin Mirzəyevin batalyonunda. İki dənə cümlə yarasalıb, ikinci qrup əlil olub. Atam bu onun sənətləri deyir. Xəstəxanada verilir. Bunlar hamısı atamın sənətləri. 92-ci ildə gedib, iki dənə güllə yarası alıb, biri döş qəfəsindən, biri çiynindən dəyib çıxıb. Döş qəfəsində olanın qəlpəsi qalıb, amma gülləri çıxardıb. 2000-ci ildə rəhmətə gedib atam. Bu sənətlərlə bağlı bizə heç nə verilməyib. Kənd səvətinə getmişəm, bu sənətləri təqdim edirəm. Deyirəm ki, yəni buna görə heç olmasa bunun yoldaşına kömək verilməyib də. Sınıq söşü yerdə qalır da, yaşamağa evi də yoxdur. Kənd səviti götürüb sənəti mənim üstümə atır ki, bu sənət bizə lazımdır. Bu sənət bəs kimə lazımdır? Bu sənətə görə bizə heç nə olunmuyubsa, bu sənət kimə lazımdır? Mənim anam ölümcül xəstəliklə əlləşir, mənim üstümə atır sənət ki, bu sənət bizə lazımdır. O sənət sizə lazımdırsa kimə lazımdır? Bu da anamın sənətləri. Qadın dünyası xəstəxanadan verə bilər. Onkolojidir. Və siz onkolojiyə getdiniz, sizə maraqlanan olmadı. Maraqlanan deyəndə ki, bu sənətləri ver, bunları verdilər, bir həftədə müddət qoydular. Əməliyyat olunmalıdır, 1500 manat pul istəyirlər. Mənim imkanım yoxdur, 1500 manatı mənim düzəltməyə imkanım yoxdur. İşləyirəm, şirkətdə işləyirəm, 150 manat maaş alıram. 150 manat, 80 manat kirayə pulu verir. Yerdə nə qalır, anamla qızma mən nəyilə baxım. 2 manat düyündə çörək pulu verirlər, 2 manatı qoyuram evdə, anamla qızım çörək alsınlar, heç olmasa yesinlər. Allaha and olsun, yoxdur. Mən Cənab prezident, sizdən çox xahiş edirəm. Sənətlərə baxarsınız, mənim sosialımı düzəltməyə mənə kömək edin, heç olmasa. Mən hardan gətirim saxlayım, mən hardan gətirim dolandırım. Tək başına axı mənə də ağırdır, güc düşür, axı mənim də üstümə güc düşür. Yəni sizə dedilər ki, bir həftə ərzində əməliyyat olunmalıdır. 1500 manat əməliyyata qoyulur. Mənim 1500-ü tapmağa gücüm çatmır. Mənim 1500-ü düzəltməyə mənim imkanım çatmır. Mən hardan gətirəm 1500 manatı düzəldim? İmkanlı şəxslərdən xahiş edirəm. Cənab prezident və onun xanımından xahiş edirəm. Mənim anama kömək edəsinlər. Mən anı üstü atamı itirmişəm. Anamı da itirmək istəmirəm. Kömək edəsinlər mənə. Mənim anama kömək edəsinlər. Mənə kömək edəsinlər. Yorulmuram, Allahım bozu mənə. Mən anamı itirmək istəmirəm. 1500 manat pulun qabağında aciz qalmışam. İmkanlı şəxslərdən kömək istəyirəm mən. Kömək edəsinlər mənə. Çörək Allaha and olsun, mən gedib iş yoldaşlarımı çörəyimlə yiyirəm. 2 manatı da qoyuram evdə, anamla qızım çörək alıb yesinlər.